Selamünaleyküm değerli şagirdler. Duzlar mövzusundan dersimize başlayaq. İnşallah ki bu ders ərzində çalışacağım ki duzlar nədir, duzların təsnifatı, duzların adlandırılması və duzların qrafik formalarına baxaq. Bismillah, ilk öncə gəlin başlayaq görək bu duz nə olan şeydir. Değerli şagirdler, duz deyildi hər kəsin ağlına xörəyə duz gəlir. Tabii ki o da bir duzdur, amma o duzlardan biridir. Yəni ümumiyyətlə duz özü nə olan şeydir? Duzların tərkibində baxın, hökmən metal və turşu qalığı olacaq. Metalın əvəzində NH4 da ola bilər və turşu qalığı olacaq. Belə deyək, mən hər zaman şagirdlərə deyirəm, duzlar əsaslar və turşuların övladlarıdır. Yəni duzların valideynləri əsaslar və turşulardır. Əsaslar nədən ibarət idi? Yadımıza salaq. Əsaslar ibarət idi metal atomundan və OH qrupundan ibarət idi. Bir və ya bir neçə OH qrupundan ibarət idi. Turşu da nədən ibarət idi? Hidrogen atomundan və bir də TG-dən ibarət idi. Turşu qalığı yəni demək istəyirəm. Dəyişəklər, deməli, duz nə edir? Əsasdan metalı götürür, turşudan da turşu qalığını götürür, birləşdirir bunları bir-birinə. Yəni, metal atomu və TG-dən ibarət mürəkkəb maddə. Bu da oldu bizim üçün duz. Məsələn, bir nümunə deyim. Deyək ki, bir dənə əsasımız var, natrium OH. Bir dənə də turşumuz var, H xlor, yəni xlorid turşusu. Deməli buradan metalı götürdü, yəni natriumu, buradan da turşu qalığını, yəni xloru götürdü. Oldu natrium xlor bizim yediğimiz xörək duzu. Bu qədər basit. Dəyişənlər, duzların ümumiyyətlə belə deyək, formunu yazarkən nələrə diqqət eləmək lazımdır? Əsasdan da bir sanki bir qalıq necə olur, turşudan da qalıq necə olur, onlara bir baxacağıq. Deməli, nə demək istəyirəm? Baxın, deyək ki, məsəl üçün, bizim belə bir əsas varımızdır. Deyək, məsələn, alüminium, OH, 3 dəfə. Baxın, buradan hansı tip qalıq qala bilər? Buradan qalıq qala bilər, ya bu şəkildə olsun, alüminium, OH, 2 dəfə. Ya belə bir qalıq ola bilər, yəni bir dənə OH-ı tullayaq qırağa, belə bir şey olsun. Və yaxud da belə ola bilər. Alüminium OH. 2 dənə OH-ı tutuluyor. Və yaxud da belə olabilir. Sadəcə alüminium. Dəyişəcəklər. Necə ki turşuları keçəndə siz demişdik, turşu qalığının valenti onun tərkib etdiyi hidrogen sayını müəyyən olur. Əsasında çox biləsək qalığı baxsaq, bu qalığın da valenti, əsasdan qalan qalığın da valenti onun tərkib etdiyi OH sayını müəyyən olacaq. Yəni birinci misalımıza baxın. Alüminium OH3-dən alüminium OH2-yə gəlibsə, deməli bir dənə OH tərkib edib, deməli valenti 1-dir. Sonra burada da valentli 2 olacaq, burada da valentli 3 olacaq. Yəni nə qədər OH çıxarıbsa ona əsasən. Mən niyə bunları dedim, dəyərli şəriklər? İndi biz bunlara uyğun deyək ki, bir formul quracağıq. Məsələn, deyək ki, belə bir şey olsun. Alüminium OH 2 dəfə. Baxın, belə bir hissəciyi verib bizə. Təbii ki, bu hissəciyin bir yerdə valenti bir valentlidir. Niyə? Çünki alüminium OH 3-dən gəlib bu hissəcik. Deyək ki, bu birləşsin nə ilə? SO4 ilə birləşsin. Biz bilirik ki, SO4 də nəyin qalığı idi, dəyər şəhərlər? H2 SO4-ün qalığıdır. Mən qoy burada da bir dənə turşu yazdım. H2 SO4 məsələn. Bundan hansı tipli qalıq ola bilər? Bundan ola bilər olsun H2SO4 ki, bu bir valentlidir. Qeyd eləmişdik. Turşu qalığının valenti onun tərkib etdiyi hidrogen sayına müəyyən olunur. Və yaxud da olacaq İkinci bir qalıq SO4 ola bilər ki, bunun da valenti olacaq 2 valentli dəyərli şagirdlər. İndi biz burada SO4 vermişik, deməli bunun valenti 2 valentlidir. O zaman formulu qurarkən bunu bütöv bir mötərizəyə ayırıb bura 2 yazacağıq. Yəni gördüyünüz turşu qalığının yuxarısındakı o 2-ni alüminiumun əmələ gətirdi. Alüminium hidroksidən qalan bu qalığın bütöv mötərizəyə indeksini atacağıq. Alüminium OH2-nin də üstündəki olan o valentliyi SO4-ün indeksini atacağız. Sadəcə 1 deyə o SO4-ün ayağında heç nə yazmayacaq. Belə bu şəkildə formul qalacaq. Və yaxud da başqa bir şey deyim. Deyək ki, təsəvvür edin, belə bir şeydir. Alüminium 3 valentlidir. HSO4 qoyaq bunun yanına. Dəyər şəkildər HSO4 1 valentlidir. O zaman bu şəkildə olacaq. Alüminium ayağına heç nə düşməyəcək. Yəni 1-dir, 1 yazılmayacaq. HSO4-ü ümumiyyətlə mötərizə yazıq, həm bu 3-ü atacaq bunun ayağına. Hə, indi şagirdlər nə deyirlər? Aməl, birdən turşunun içərisində həm H olsun, həm OH olsun, o elə şey olmayacaq, narahat olmayın. Yəni, ya H olacaq, ya OH olacaq, bu şəkildə ola biləcək. Qısası, turşuların
daha çox duzların formullarını yazarkən bunlara diqqət edəcəyik. Yəni bu qalıq nədən gəlibdir? Turşun neçədən hidrogen, əgər turşu qalıqsa, turşu qalıq hissəsinə diqqət edirsə, neçədən hidrogen çıxarıb bu vəziyyətə düşürdü? Və əgər əsas qalığına diqqət edirsə, neçədən OH çıxarıb bu vəziyyətə düşüb? Ona xüsusən diqqət edəcəyik. Bir dənə də qoy nümunə deyim, çünki bu bir bağlı çətin anlaşılan bir şeydir şagirdlər tərəfindən. Bir dənə də nümunə deyim, məsələn deyək ki, olsun mən yazıram deməli, deyək, kalsiyumla H2PO4-ü yan-yana yazıram. Bunların formulu görəsən necə olacaq? Kalsiyum nədir? Kalsiyum 2 valentli elementdir, sabit 2 valentli elementdir və kalsiyum OH2-dən gələn belə deyək qalıq olubdur. Yəni 2 dənə OH qrupunu tərk eləyib gəlib bura. Baxın kalsiyum OH2. Bax bundan gəlibdir, belə təsəvvür eləyin. 2 dənə hidrogeni tərk elədi, göz yaşlı qoydu, gəldi H2PO4-lə birləşməyə. H2PO4 bəs nədir? Baxın, H3PO4 bu turşudan gəlib. Bu arada, yəni əsas turşu oksid duz elə bir mövzudur ki, dəyər şəkildir. Bunların hər birini çox mükəmməl öyrənin. Çünki bunların biri digəri üçün sanki bir keçiddir. Yəni, birini bilmədən artıq digərində bir axsağlığı yaşanılır. Xüsusən də, məsələn, əsasla turşunu bilmədən duzu öyrənmək əməl başlı çətinliyi yaradır bizim üçün. Baxın, burada H3PO4-dən gəlibdir bu qalıq, H2PO4 şəklində gəlibdir və gördüyünüz kimi bir dənə hidrogeni çölə tulluyubdur, onun valentliyi 1-dir. Hə, o zaman formulumuz bu şəkildə olacaq. Kalsium H2PO4 ayaqda da 2 yazacaq, yəni kalsium yuxarısındakı 2 düşdü bunun ayaqlarına. Bu da belə. Sonra keçdik növbəti söhbətimizə duzların təsnifatı. Dəyər şəkildər, duzlar, əslində kompleks duzlar da var, ona sadəcə o çox toxunmular deyənlərə toxunmamışam. Deməli, duzlar 5 qrupunu göstərmişik. Normal, turş, əsası, ikiqat və qarışıq duzlar. Bunlar nədir? Dəyər şəkildər, normal duzlar odur ki, bir növ metal olacaq, bir növ TG olacaq içərisində, yəni turşu qalıq olacaq. Turş duzlar da. Turş duzlar üçün açar, baxın budur, hidrogen atom. Yəni, bir növ metal və bir növ turşu qalığı var, bir də içərisində hidrogen atomu var ki, bu da turşlara məxsus bir şeydir. Ona görə bu turş duzlar adını buradan götürürlər, turşlara bənzəyən bir duzlar, belə deyək. Sonra növbəti əsası duzlardır. Əsası duzların içərisində fikir verin, orada OH yazmışıq. Yəni, aha, belə. Yəni, bir növ metaldır, bir növ turşu qalığıdır da və bir də OH var orada. OH da hansı maddələrə xas olan qrup idi? Əsaslara, onu öyrədir. Buna deyəcək əsaslı duzlar. İki qat duzlar nədir dəyər şəkildər? Burada artıq metal bir növ yox, iki növ olacaq. Qarışıq duzlar nədir? Burada turşu qalığı bir növ yox, iki növ olacaq. Bu belə. İndi gəlin, bu duzların hansı növə aid olduğuna baxaq. Öncəliklə baxın, birinci duzumuz, yəni natrium-2SO4-də fikir verin, bir növ metal var, natrium metal var və bir növ turşu qalığı var. Deməli, bu olacaq normal duz. Sonra, gəlir, yenə bir növ metal var, bir növ turşu qalığı var, amma burada hidrogen atomu da var. Aha, bu zaman biz buna deyəcəyik turş duz. Burada bir növ metal, bir növ turşu qalığı var və içərisində OH var. OH da nə olacaq? Əsası duz olacaq. Sonra iki növ metal var. Baxın, natrium, kalium ayrı-ayrı metal növlərdir. İki növ metal var, bir növ də turşu qalığı var, biz buna deyəcəyik iki qat duz. Nəhayət, sonuncuya baxırıq, bir növ metal var, amma iki növ turşu qalığı var. İki növ turşu qalığı varsa biz buna deyəcəyik qarışıq duz. Hə, əziz və hörmətli şagirdlər, xüsusən də abituriyentlər, burada diqqətli olun ki, bəzən bizə turş duz kimi görünən bəzi duzlar var ki, onlar normal duzdurlar. Allah, bu nədir? Məsələn, baxın, buna bir diqqət edin. Deməli, natrium H2PO2. Şagird baxır ki, ay müəllim, burada hidrogen var, deməli bu turş duzdur, yox. Bu normal duzdur. Niyə bu normal duzdur? Biz xatırlayırsa turşular bölümünü sizə keçəndə nə demişdik? Demişdik ki, bunlar normalda turşunun əsaslığı metal atomu ilə əvəz oluna bilən hidrogen sayı ilə müəyyən olunur və bu turşu ki var H3PO2. Bu turşu bir əsaslıdır. Bu nə deməkdir? Yəni bir dənə hidrogen burada metalla əvəz oluna bilər, maksimum bunun gücü buna çata bilər. Bir dənə hidrogenin fəda eləyib, əvəzində metal ola bilər. Hə, bu da gördüyünüz kimi həmən prosesi burada yerinə yetirildi. Yəni, bir dənə ilə bunun, deyək ki, hidrogeni metalla əvəz oluna bilər. Onu da elədi, bitdi. Daha artıq bunun növbəti bir hidrogeni fəda eləmək qüdrəti, qüvvəti yoxdur. Ona görə buna deyilir, sən normalsın, daha sən hidrogeni verə bilməzsən. O duza biz
tuşsuz deyəcəyik ki, bunun hələ ki şansı var. Öz hidrogenini fəda eləyib əvəzində metal daxil eləmək şansı var. Məsələn, natrium HSO4 tuşsuzdur. Çünki orada olan həmin hidrogeni də çıxarıb bir dənə də natrium salmaq olar. Yəni ola bilər natrium 2SO4 olsun. Bax bu şəkildə ola bilərdi. Amma eləməyib, turşun eləyib, bir dənə hidrogeni atıb qırağa əvəzində natriumun qonağı eləyib. Amma o bir hidrogeni özündə saxlayıb. Ona görə biz buna tuşsuz dedik. Qısası, əgər görsəniz, neçə, deyək ki, məsəl üçündür, amma turşu 3 əsaslıdır və 3 dənənin 3-ü də əvəzlənibdir. Metalla bu normal dostdur. Yox, 3 əsaslıdır, amma bir qismi əvəzlənib, bir qismi əvəzlənməyib. Və yaxud da 2 əsaslıdır, bir qismi əvəzlənib, bir qismi əvəzlənməyib. O zaman bu olacaq turşudur. Bu qara gün bir dənə giləsə əvəzlənə bilərdi, onu da əvəzlədi. Və yaxud da buna diqqət edin, natrium 2 HPO3. Bu da normal duzdur. Niyə normal duzdur? Çünki, deyər şəhərlər, H3PO3 adlı bu turşu 2 əsaslı idi. Yəni, qaydadan çıxan turşularımızdan biri idi. 2 əsaslı idi. Və nə demişdi, deyər şəhərlər? 2 əsaslıdırsa, yəni 2 dənə hidrogen metallar əvəz oluna bilər. Burada da ikisini də əvəz eləyib. Bir dənəsinsə də o qüvvət, o qüdrət olmadığını əvəz eləyə bilmir. Keçək növbəti məsələmizə, deyər şəhərlər, duzların adlandırması. Duzları adlandıranda neyəcək? Öncəliklə duz iki qism hissədən ibarət idi. Yəni, var idi bunun içində metal, var idi bunun içərisində turşu qalığı. Bunun adlandırmasına nəyə diqqət edəcək? Deməli, əgər metal sabit valentlidirsə, metalın sadəcə adını deyib, sonra turşu qalığının adını deyəcək. Yox, metal dəyişkən valentlidirsə, metalın adı, sonra onun valenti, sonra da turşu qalığının adını deyəcək. Bu belə. Bu, belə deyək də, normal adi duzlar üçün keçərlidir. Bir də ola bilər duzun içərisində hidrogen olsun. O zaman biz hidro sözündən istifadə edəcəyik. Yox, duzun içərisində ola bilər OH qrupu olsun. Biz o zaman hidroxo sözündən istifadə edəcəyik. Nə demək istəyirəm? Gəlin bura tətbiq eləyək. Deməli, öncəliklə nə yazmışıq? Yazmışıq kalsium xlor 2. Kalsium bildiyimiz kimi sabit 2 valentli elementdir. Ona görə sadəcə kalsiumun adını deyəcəm. Kalsium, baxın, valentini falan da qeyd etməyəcəm. Niyə? Sabit valentli elementdir. Sonra da turşu qalığının adını deyəcəm. Xlor da bildiyiniz kimi xlorid turşusunun qalığıdır. Ona görə deyəcəm, kalsium xlorid bitdi. Gəlirəm bura ferium xlor 2. Ferium xlor 2 də ferium 2 valentlidir. Çünki, belə deyək də, xlorun indeksində 2 görürsünüz. Xlor da H xlordan əmələ gəlmişdi, yəni 1 valentli idi. Deməli, dəmir 2 valentli olub ki, xlorun həyatına 2 düşübdü. Deməli, nə deyəcəyik biz burada? Dəmir 2 xlorid, baxın, fərqə diqqət eləyək. Kalsium sabit valentli olduğunu valentin göstərmədim, amma dəmir dəyişən valentli olduğundan neyin edin, dəyər şəhərlər? Hökmən onun valentini qeyd etdim. Sorum gəri növbətsinə. Fikir verin, burada turş duz göstərilirdi. Turş duzu adlandıranda neyin deyəcəm? Metalımız sabit valentlidir. Natrium. Nə demişdim, dəyər şəhərlər? H görsəniz, hidro sözündən istifadə edin. Hidro. Turşu qalığımızın adı SO4-dür, sulfat. Əslində elə HSO4-də özü turşu qalığıdır, amma hər halda sulfat. Sorum gəlir, əgər əsası duzlar, hə, bu arada əgər hidrogenin miqdarı 1 yox, 2 olarsa dihidro deyəcəkdiniz. Bu belə, yəni həmçin OH sonunda keçərildi. Bir dənə əgər OH varsa hidroksio sözündən istifadə edəcəksiniz. Yox, əgər 1 deyil, 1 neçə, məsələn 2 nəsə dihidroksio sözündən istifadə edəcəksiniz. Bizim misalımızda gördüyünüz kimi bir dənə OH var və metalımızda sabit valentlidir. Ona görə deyəcəm kalsium hidroxo. Baxın, OH-a görə bu sözü işlətdim. Bromid. Turşu qalığımızın adı bromid idi. Ona görə bromid dedim. Sorum, əgər görsəniz iki qat duzlardır. İki qat duzlarda metalın əgər, baxın, bu normal duz üçün keçərli deyil, dəyərli şəhərlər. Əgər iki qat duzlarda görsəniz metalın miqdar, indeksi 1-dən fərqlidir, o zaman o onun sayını göstərəcək. Yəni, mənim misalımda nə deyəcəm? Natrium, dikalium. Baxın, kaliumdan 2 dənədir. İndeksində 2 var. Dikalium, ortofosfat. Ortofosfat. Ortofosfat tursun qalığı idi. Və yaxud da, indi aşağıdakı misala diqqət edək. Burada alüminium var. Alüminium. Sonra xlor var. Xlorid. Bir də
NO3 var, sadəcə NO3-dən 2 dənədir. Di nitrat deyəcəm buna. Di nitrat. Deməli, niyə bunu belə adlandırdıq? Alüminium sabit valentli, devalentliyi göstərməli, sadəcə adını göstərdik. Burada xlorid turşusunun qalığı var deyə xlorid turşusunun qalığını göstərdik. Sonra nitrat turşusunun qalığı var, sadəcə 2 dənədir. O yüzden neneci di nitrat dedik. Değerli seyirciler, geçelim növbəti məsələmizə. Duzların grafik formulları. Değerli seyirciler, duzların grafik formullarını təyin edərkən yadınızda qalsın normal turş ve iki qat duzlar. Turşu sifət deyirəm bunlara mən. Yəni turşuya oxşarlar, turşuya bənzərlər. Yəni bunların grafik formullarını quranda turşunun grafik formullarına uyğun quracaq. Əsası və qarşıq duzlarsa əsas sifətdirlər. Yəni əsası oxşarlardılar. Əsas kimidirlər. Yəni onların quruş formullarını quranda əsasın quruş formullarını biz özümüz üçün baza götürəcəyik. Məsələn, dəyər şəhidlər, HSO4 yadımıza salaq. Bu turşunun grafik formulunu necə qurduq dəyəri şəhidlər? Öncə ilə hidrogen, sonra oksigen, sonra mərkəz atomu birləşdi. Yerdə qalan artıq oksigenləri də birbaşa 2 qat rabdi ilə küçürdə birləşdirdik. Baxın, indi təsəvvür edin. Natrium KSO4-də o hidrogenlər ki var idi, o hidrogenləri əvəz eləmişsiniz natriumla. Yenə də, yəni o hidrogenlərin yerinə fikir verin. Hidrogenlərin əvəzinə natrium salmışıq. Formul, yəni baza eyni olaraq qaldı, sadəcə hidrogenlərin əvəzinə natrium yazdıq. Və yaxud da turş duz olarsa, yəni bir dənə hidrogen natrium əvəz eləmiş ki, birisi isə sabit olaraq yerində qalıbdır. Sonra iki qat duzlarda da fikir verirsə, iki dənə hidrogeni iki dənə fərqli metal növü ilə əvəz eləmişik. Yəni baza yenə də olduğu şəkildə də qaldı. Sonra gəlirik əsası duzlar və iki qarışıq duzlara. Əsas və qarışıq duzlar adlandıranda, daha sonra qrafik formula yazılır. Nə dedi? Dedi ki, bunlar əsası özləri üçün baza götürəcəklər. Yəni, necə olacaq? Əsaslardan necə demişdik, dəyər şəhərlər? Məsələn, kalsium OH-da OH-ı bir qat rabitə ilə metal atomuna birləşdirəcəkdir. İndi təsəvvür edin, əsası duz nədir? Əsası duzda OH qrupunun birisi əvəz olunurdu turşu qalığı ilə. Fikir verin, OH-ın əvəzinə nə yazmışam? Turşu qalığını yazmışam. Onlar qarışıq duz olsun. Qarışıq duzda OH qrupunun hər ikisi əvəzlənirdi ayrı-ayrı turşu qalıqları ilə. Ona görə də onların əvəzinə, OH-ların əvəzinə həmən turşu qalıqlarını yazıram. Dəyərli şəhərlər, diqqətinizə görə təşəkkürlər. Yəni ki, nəsə bir faydalı dərs oldu. İnşallah növbəti dərslərdə görüşənə qədərdir.